İtirmişəm balamı, gələnmirəm özümə. Allahım, dəvət eylə məni səbrə, dözümə. Məni sıxan dar gəlib, sinəmi ox tək dəlib, ağlamaqdan tor gəlib, ağ qaralı gözümə. Ölüm haq, qandım Allah, haq oldu andım Allah, dərd qəmdən yandım Allah, suç ilə od közümə. Baxdım əza cəmə ki, dönmüşəm lap nəmə ki, elə hofdum qəmə ki, gülüş gəlmir üzümə. Vurulsa da sağ qolum, atmaz məni haq yolum, çalışım daxil olum, haq nizama düzümə.